İndi isə sözü Ağakərim Nafizə verək. O da öz muğamları ilə bizi feyziyab eləsin. Buyur Ağakərim. Thank you.
Cebreyyayl Zaman hicrime gəyir Ahirət zamanə çəkəyir Mən bu günüm deyir Perişan edibdir bazı səba Məgər ol Zülfün perişanə yoxsa şanə çəkəyir خاصیتی دکاکل بر روی زاد هر بل خاصیتی دکاکل بر روی زاد هر بل بر گل چیکار کنم مشت هزار بلبل بر گل چیکار کنم مشت هزار بلبل خاصیتی دکاکل خاصیتی دکاکل Bad Sabah
نشانه چکن قریب مشکمی اگر سبا بره مهنت و یا شیانه چکیر Ay yüzlü nikah.
اشتركوا